Rusiya Müdafiə Nazirliyi Qarabağda görülən işlərin xülasəsini təqdim edib. Publikas xəbər verir ki, sülh məramların Beynəlxalq Qırmızı Xaç Komitəsi və ermənilər ilə birlikdə döyüş əməliyyatları zamanı həlak olanların cəsədlərinin axtarışı və daşınmasını davam etdirdiyini bildirib. Dağlıq Qarabağda itkin düşən əskərlər haqqında məlumat toplamaq üçün yaradılan qaynar xəttə 570 müraciət daxil olub. Bütün müraciətlər tərəflərin barışıq mərkəzinin axtarış qruplarına göndərilib. Rusiya Müdafiə Nazirliyinin mətbuat xidmətinin məlumatına görə son bir gündə 170-dən çox insan Ermənistandan Dağlıq Qarabağa qayıdıb. Ümumilikdə 14 noyabr 2020-ci ildən bu yana 47.653 nəfər Dağlıq Qarabağdakı yaşayış yerlərinə qayıdıb. Rusiya Müdafiə Nazirliyinin beynəlxalq ərazilərinin minalardan təmizlənməsi mərkəzinin mütəxəssisləri 23 noyabr 2020-ci il tarixindən etibarən Dağlıq Qarabağda minalardan təmizlənmə zamanı 434,9 hektar ərazi, 164,8 kilometr yol, 618 yaşayış binası, o cümlədən 22 sosial əhəmiyyətli obyekti partlamamış hərbi sursatlardan təmizləyib. Rus sülh məramlarının bütün fəaliyyəti koronavirus infeksiyasının yayılmasının qarşısını alan tədbirlərə uyğun olaraq həyata keçirilir. Rusiya sülh məramlı kontingentinin məsuliyyət zonasında baş verə biləcək hadisələrin qarşısını almaq məqsədi ilə səyləri əlaqələndirmək üçün Azərbaycan və Ermənistan silahlı qüvvələrinin baş qərargahları ilə davamlı qarşılıqlı əlaqə saxlanılır.